Yaşamayın, əvvəldə deyim söz. Özünüzü qoruyun bütün günahlardan. Xırda və böyük nə günah görürsüz qoruyun özünüzü. Günahdan elə qaçın, günahdan elə qaçın ki, sizdən o qədər fasiləsi olsun ki, sizə yaxın düşə bilməsin. Üç buyurdu, yəsil rəhiməhu. Üçüncü şərt budur, qohum əqrəbalarınıza baş çək, söz Allah bağışlayacaq sizi. Bax bu günlər, zəng eləyə bilirsiniz, zəng eləyin. Baş çəkə bilirsiniz, baş çəkin. Üçüncü şərt budur. Dörd, buyurur, vəla yozi cərəhu. Dördüncü şərt budur, qonşu vəziyyət vermə. Qonşuya əziyyət versin, orucunun mənası yoxdur. Qonşu var, çıxır bayra, adamlar, uşaqlar görsün, qorxur, qaçır ondan. Belə qonşular var. Bilir ki, deyingən adamdır, çıxan kimi başlayacaq, qışqır bağıra. Belə qonşulardan Allah qorusun insanı. Qonşuya əziyyət verməməlidir. Beş budur, yər a ixvanəhu. Qardaşlarının hüququn pozubsa onları bərpa.